İşi bir şefime dinleyirse stüdyoda Nermin Xəlilovadır. Bizimle telefon bağlantısında İqtisadiyyat Nazirliyinin Dövlətlərarası İqtisadi Əməkdaşlıq Şöbəsinin müdürü Hafiz Zeynalıbdır. Hafiz müəllim, salamlayırıq sizi. Hoş gördün Nermin Hanım. Salamlayıram sizi ve dinleyicilerimizi de salamlayıram. Teşekkür ederim. Hafiz müəllim, bildiğimiz kimi biz Azərbaycan-İsrail münasibetlerinden danışacağız. İlk önce qeyd etmək istərdim ki, son 30 ildə Azərbaycan-İsrail münasibetlerində bir çox nailiyyətlər əldə edilib və ötən gündə İsrail'də Azərbaycanın ticaret ve turizm nümayəndəliklərinin açılması demək olar ki, münasibetlerin bir tarixi mərhələsidir. Yəni, indiyə kimi İsrail'də Azərbaycanın rəsmi nümayəndəliyi yox idi. Və gələn ildə Azərbaycanla İsrail arasında diplomatik münasibətlərin qurulmasının 30 illiyi qeyd ediləcək. Ümumilikdə sizdən soruşmaq istərdim ki, Azərbaycanla İsrailin iqtisadi münasibətlərini necə qiymətləndirirsiniz? Bu 30 ildə nələr dəyişib münasibətlərdə? Çox sağ olun, Nermin Hanım, suala görə. Məlum olduğu kimi 27-30 yıl tarixlərində Azərbaycan Respublikasının İqtisadiyyat Naziri Mikhail Cafarovun rəhbərliyi etdiyi nümayəndə heyəti İsraildə səfərdə olmuşdur. Səfər zamanı İsrailin bir sıra rəsmi və işgüzar dairələri ilə görüşlər keçirilib və iki tərəfli münasibətlərimizin gücləndirilməsi perspektivlərlə bağlı yeni əməkdaşlıq imkanları müzakirə olunmuşdur. İlk öncə qeyd etmək istərdim ki, iki ölkə arasında qarşılıqlı etibara və hörmətə əsaslanan əlaqələr hal-hazırda yüksək səviyyədədir və iqtisadi əlaqələrimiz də bu baxımdan uğurla inkişaf edir. Səfərin əsas ana özəyini təşkil edən cəhətlərdən biri ondan ibarətdir ki, siz qeyd etdiyiniz kimi 29 iyul tarixində Tel-Əviv şəhərində Azərbaycan ticarət və turizm nümayəndəliklərinin açılışı olmuşdur. Bu, doğru buyursunuz, çox mühüm və tarixi bir hadisədir. İsraildə Azərbaycanın ilk rəsmi təmsilçiliyi açılmışdır və eyni zamanda mən bildirmək istərdim ki, bu dünyaya müsəlman və yahudiləri uğurlu bir şəkildə fəaliyyət göstərmələrinin bariz bir nümunəsidir. Tamamilə doğrudur. İsrail ilə Azərbaycan arasında müxtəlif sahələrdə uğurlu əməkdaşlıq mövcuddur. Biz bunu ticarət, investisiya, texnologiyanın transferi və digər sahələri qeyd edə bilərik. Mən ilk öncə dinləyicilərimizə ticarət nümayəndəliyinin təsis olunması, bunun mexanizmi, biz nümayəndəlikdən hansı nəticələr gözləyirik, o barədə məlumat vermək istəyirik. Bəli, buyurun. Məlum olduğu kimi ölkə başçısının tapşırıqlarına uyğun olaraq Azərbaycanın qeyri-neft məhsullarının ixracının artırılması və ixrac bazarlarının şaxələndirilməsi, o cümlədən ixracın stimullaşdırılması ilə bağlı arzu olaraq tədbirlər həyata keçirilir və bu tədbirlərin nəticəsidir ki, 2021-ci ilin yanvar-iyun aylarında, 2020-ci ilin vaxtı dövrü ilə müqayisədə ölkəmizin qeyri-neft ixracı 27% artmışdır. Və eyni zamanda son illərdə dünyada baş verən dəyişikliklər və pandemiyanın yayılması nəticəsində yaranan yeni iqtisadi şərait qlobal çağırışlara təbii ki, tədqiq reaksiya verməyə və yeni platformaların, mexanizmlərin aktiv sürətdə yaradılmasına zərur edir və hesab edir ki, ticarət nümayəndəliyi də bu mühüm mexanizmlərdən biridir. Müvafiq olaraq ölkəmizin Rusiya Federasiyası, Çin Xalq Respublikası, Birləşmiş Ərəb Əmirlikləri və Poşa Respublikasında Mərkəz Avropa ölkələrini əhatə etməklə, 10 ölkəni əhatə etməklə fəaliyyət göstərən səfirliklərində ticarət nümayəndələri fəaliyyət göstərir. Ticarət nümayəndələrinin vəzifələri Azərbaycanın iqtisadi ticarət əlaqələrinin genişləndirilməsi olduğu ölkələrdə, iqtisadi maraqlarının qorunması, qeyri-neft ixracının diversifikasiyası və Azərbaycanın həmin bazarlara ixrac imkanlarının daha da genişləndirilməsi, mal və xidmətlərin həcminin artırılması, biznes mühiti və investisiya imkanlarının təbliği imkanları barədə, təbliği barədə məlumat vermək və oradan müvafiq təşviq edici işlərin aparılmasıdır. Və təbii ki, bu keçən illər ərzində yeni yaranmış institut olmasına baxmayaraq, ticarət nümayəndələri uğurla fəaliyyət göstərdilər. Maraqlı bir məqamı diqqətinizi çatdırmaq istərdim ki, buyurun. Ölkə başçısının bu ilin 23 yıl tarixinin müvafiq fərmanı ilə ticarət nümayəndəlikləri barədə qanunvericidə dəyişiklik edilmişdir. Dəyişikliyin mahiyyəti ondan ibarətdir ki, ölkəmizin iqtisadi, ticarət və investisiya əməkdaşlığı sahələrində böyük potensiallı olan tərəfdaşları, lakin səfirlik və konsulluqlarımızın mövcud olmadığı ölkələrdə belə ticarət nümayəndələri təyin edilə bilərdir.
Bundan əvvəlki qanunvericiliyə o nəzərdə tutulur ki, yalnız nümayəndə işlər, səfirliklərdə və konsulluqlarda təhsil oluna bilərdi. Amma yeni qanunvericiliyə buna dəyişiklik oldu və dedi ki, biz bunu İsrail nümunəsində, misalında görə bilirik. İsrail bizim üçün vacib partnerlərdən, tərəfdaşlardan biridir. İsrail bu ilin, müvafiq 2021-ci ilin ilk 6 ayında ticarət dövrəsində cüzdə olsa artım müşahidə olunur və Azərbaycanın ixtisas tərəfdaşları sırasında 7-ci yerdə qərarlaşmışdır və biz uğurlu investisiya əməkdaşlığı həyata keçirdirik. Və eyni zamanda mən turizm nümayəndəliyi ofisində açılmasını qeyd etmək istərdim və bu da hesab edirik ki, köy arasında qarşılıqlı olaraq turist axınlarının cəlb olunmasında və turistlərin sayının artırılmasında ölkəmizin zəngin turizm potensialının İsrailli turistlərin diqqətinə çatdırılmasında mühüm rol oynayacaqdır. Səfərin özəlliklərindən biri də ondan ibarətdir ki, İsrailli iş adamları ilə Azərbaycan nümayəndə heyəti arasında dəyərli masa toplantısı keçirildi. Azərbaycanın investisiya biznes mühiti barədə onlara ətraflı məlumat verildi, müvafiq təqdimatlar olundu. Eyni zamanda Azərbaycan nümayəndə heyəti İsrailin müvafiq rəsmiləri, Maliyyə Naziri, Xarici İşlər Naziri, Turizm və digər nümayəndə heyətlərlə görüş keçirdi. Qeyd etdiyim kimi, İsrail bizim üçün çox vacib bir partnerdir və biz xüsusilə səhiyyə rəqəmsallaşdırma, investisiyalar, innovasiyalar, kənd təsərrüfatı və bura əlavə etmək istərdim, süreç sularından istifadə edilməsi və turizm kimi sahələrdə İsraillə uğurlu əməkdaşlıq edirik və düşünürük ki, bu əməkdaşlığın daha da genişləndirməsi istiqamətində vacib addımlar atılacaq və eyni zamanda ticarət nümayəndəliyimiz bir növ bu əməkdaşlığın gələcəkdə uğurlu yolla aparılmasında vacib bir alət, vacib bir platforma rolunu oynayacaqdır. Hafiz bəyim, həmçinin görüşdə biz bilirik ki, cənab nazirin bir sıra rəsmi İsrailin rəsmi şəxsləri ilə görüşdə iki tərəfli iqtisadi münasibətlərimizin güclənməsi perspektivləri, yeni əməkdaşlıq imkanları müzakirə olunub və burada da Qarabağın bərpası, yəni işğaldan azad olunmuş ərazilərimizin bərpası prosesi də müzakirə olunub. Sizcə İsrail bu bərpa prosesinə necə töhfə verə bilər və hansı sahələrdə? Çox sağ olun, suala görə təşəkkürümü bildirirəm. Məlum olduğu kimi, İsrail dövləti də Qarabağın bərpası prosesində müxtəlif layihələrin həyata keçirilməsindən maraqlıdır və bununla əlaqədar olaraq Nazirliyin tərkibində müvafiq bir şöbə fəaliyyət göstərir və müxtəlif dövlətlərdən daxil olan müraciətlər həmin şöbədə akumulyasiya olunaraq təhlil olunur. Düşünürük ki, İsrail dövləti də burada mədəni abidələrin bərpasıdır, eyni zamanda müxtəlif təyinatlı layihələrin həyata keçirilməsidir, investisiyadır, padrak kimi layihələrdə Qarabağımızın bərpasında yaxından iştirak edə bilərlər və burada İsrail şirkətlərində müraciətlər mövcuddur və bu müraciətlər müvafiq qaydada təhlil olunur və nəzərdən keçirilir. Ümumilikdə gələcəkdə İsrail İsrail şirkətlərinin Azərbaycana investisiya yatırılması gözlənilir mi? Əlbəttə, İsrailin Azərbaycanda yaxın şirkəti fəaliyyət göstərir və investisiya sahəsində uğurlu əməkdaşlığımız mövcuddur. Bəli. Mən statistik rəqəmləri qeyd etmək istərdim ki, buyurun. Azərbaycanın İsrailə yatırılan investisiyaların həcmi $527 milyona yaxın və İsrail də Azərbaycanda 24 milyon dollara yaxın yatırır. Hal-hazırda xüsusilə suyun idarə olunması sahəsində İsrail şirkətləri ilə əməkdaşlıq imkanları araşdırılır və müvafiq layihələrin icrası istiqamətində bir sıra şirkətlərlə danışıqlar aparılır və səfər zamanı da keçirilən dəyərli masada bu istiqamətdə İsrail şirkətləri ilə Azərbaycan nümayəndə heyəti arasında məhsuldar görüşlər keçirilmişdir və yaxın zamanlarda düşünürük ki, o məsələlərin daha ətraflı müzakirə edilməsi məqsədilə İsrail nümayəndə heyəti Azərbaycana səfərə dəvət olunacaqdır. Aydındır. Təşəkkür edirik Hafiz müəllim. Minnətdarıq sizə ətraflı cavablarınız üçün. Təşəkkür edirik və uğurlar arzulayırıq. Hörmətli dinləyicilər, qeyd edək ki, bizimlə telefon bağlantısında İqtisadiyyat Nazirliyinin Dövlətlərarası İqtisadi Əməkdaşlıq Şöbəsinin müdiri Hafiz Zeynalov idi. CBC FM-də qalın, bizi dinləməyə davam edin.